Salam. Bu dərsdə proqramlaşdırmanın iki əsas anlayışı olan dəyişənlər və mənimsətmə operatoru ilə tanış olacaq. İlk öncə dəyişənlərdən başlayaq. Dəyişən proqramda bir məlumatı saxlamaq üçün yaradılan adlandırılmış obyektdir. Yəni siz proqramda sanki bir qutu açırsınız, ona ad verirsiniz və içərisinə nəsə qoyursunuz. Burada iki dəyişən yaratmışıq: ad və yaş. Ad dəyişəninə Nicar sözünü mənimsətmişik, yaş dəyişəninə isə 22 rəqəmini. Burada ad dəyişəni Nicar sözünü saxlayacaq, yaş dəyişəni isə 22 rəqəmini. Dəyişən yaratmaq üçün bərabərdir operatoru ilə istədiyimiz dəyəri həmin dəyişənə mənimsədirik. Yəni bundan istifadə etməyimiz kifayətdir. Bəs Pythonda yaddaş necə idarə olunur? Pythonda hər dəyişən yaddaşda bir obyektə işarə edir. Yəni bu obyektin kompüterdə öz unikal ünvanı, yəni ID-si var. Biz dəyişənlərin ID-sini görmək üçün ID funksiyasından istifadə etməyimiz kifayətdir. Burada iki dəyər mənimsətmişik, hansı ki bir dəyişən yaradaraq A dəyişəninə. Burada A əvvəlcə 5 obyektinə işarə edir, daha sonra 10 obyektinə işarə edir. Hər iki halda A eyni adda dəyişəndir, amma göstərdiyi ünvanlar fərqlidir. Yəni gördüyünüz kimi eyni dəyişən olsa da göstərdiyi ünvanlar fərqlidir. Burada isə daha başqa bir hala baxaq. Tək və cüt dırnağın heç bir fərqi yoxdur, ikisi də eynidir. Fərqli dəyişənlərə eyni dəyər mənimsətmişik. Gördüyünüz kimi dəyərlər eynidir. Daha sonra isə onların ID-sinə baxdıqda eyni olduğunu görəcəyik. Səbəbi isə Python optimallaşdırma məqsədi ilə bəzi sabit dəyərləri, hansı ki mətn tipli dəyərləri yaddaşda təkrar yaratmır, eyni obyekti paylaşır. Buna string interning deyilir. Burada x və y dəyişənləri eyni mətni saxlayır, eyni yaddaş ünvanını göstərirlər. Yəni Python ikinci dəfə John üçün eyni obyekt yaratmır. Artıq mövcud olanı istifadə edir. Pythonda dəyişənlərin adları ilə bağlı bəzi xüsusi qaydalar var. Hansı ki, dəyişənə ad verdikdə həmin adlar rəqəmlə başlaya bilməz. Yəni biz burada rəqəmlə başlayan bir dəyişən yaratdıqda error alacaq. Çünki bu düzgün deyil. Python sintaksisinə görə dəyişən adlarında boşluq ola bilməz. Onun yerinə underscore və yaxud da bitişik istifadə edə bilərsiniz. Gördüyünüz kimi burada bu formada error alırıq. Bu işarədən də istifadə etmək düzgün deyil. Bu onu çünki çıxmaqdır işarəsi kimi başa düşür və bu formada qəbul etmir. Daha bir qayda isə Pythonda açar sözləri, yəni funksiya adlarından print, if, for və sair funksiya adlarından dəyişən adı kimi istifadə etmək düzgün deyil. Və daha əvvəlki videoda qeyd etdiyim kimi Python case sensitivdir, yəni böyük və kiçik hərflərə həssasdır. Və burada adla bu ad dəyişəni Pythona görə fərqli dəyişənlərdir. Digər bir dəyişənlərlə bağlı Pythonda bir çox dəyişənə eyni anda dəyər verə bilirik. Və yaxud da burada gördüyünüz kimi hər dəyişən özünə uyğun dəyəri mənimsəyir. Və yaxud da eyni dəyəri bir neçə dəyişənə eyni zaman verə bilərik. Bu da Pythona görə qayət normaldır. Mənimsətmə operatoru ilə bağlı bir neçə qeydim olacaq. Pythonda mənimsətmə əməliyyatı sağdan sola doğru icra olunur. Yəni burada ilk öncə heyva dəyişənimiz 19 alır, daha sonra nar heyvanın dəyərini götürür, daha sonra alma narın dəyərini mənimsəyir. Yəni bütün dəyişənlər eyni dəyəri və obyekt ünvanını paylaşır. Bu formada sağdan sola doğru icra olunur. Bəs biz iki dəyişənin dəyərini necə dəyişdirə bilərik eyni anda? Dəyərlərin yerini dəyişmək üçün iki üsul var. İlk üsul ənənəvi üsuldur. Hansı ki, sizin 2 stəkanınız var, 2 fərqli su var. Siz onların yerini dəyişdirmək istəyirsiniz. Bunun üçün sizə boş bir stəkan lazımdır ki, birini ona boşaldasınız və digərini də digərinə boşaldasınız.
Burada A və B-yə biz A-ya 5, B-yə 10 dəyərini mənimsətmişik və daha sonra temporary, yəni müvəqqəti bir dəyər yaradırıq. Ona A-nı mənimsədirik, A-ya B-ni mənimsədirik, B-yə isə hansı ki A-nı mənimsətdiyimiz müvəqqəti dəyəri mənimsədirik. Bu formada A və B-nin dəyərləri dəyişəcək. Yəni gördüyünüz kimi A-ya 10, B-yə də 5 dəyərini vermiş olduq. Digər bir daha sadə və daha oxunaqlı üsulu isə bu üsuldur. Hansı ki bizim 2 dəyərimiz var. Onları sadəcə mənimsətmə zamanı yerlərini dəyişməyimiz kifayətdir ki, hər kəs özünə uyğun dəyəri götürəcək. Yəni bu formada gördüyünüz kimi Kola 10 dəyərini, Fanta isə 5 dəyərini götürdü. Bu dərsdə dəyişənin nə olduğunu, necə yaradıldığını, mənimsətmə operatorunun necə işlədiyini və dəyişənlərin adlandırma qaydalarını öyrəndik.